Göz xəstəliklərindən yaşa bağlı makrodegenerasiyası barədə məlumat vermək istəyirdim. Bu xəstəliyə sarı nöqtə xəstəliyi də deyilir. Xəstəliyin baş verməsində bir çox risk faktorları vardır. Bunlardan ən önəmlisi və bizim qarşısını ala bilməyəcəyimiz faktor yaş faktorudur. Ümumiyyətlə, xəstəliyə daha çox adından da göründüyü kimi yaşlı şəxslərdə təsadüf olunur və 55 yaş üstü risk faktorudur. Biz məlum məsələdir ki, yaşın önünə keçə bilmərik, lakin insanları məlumatlandırmalıyıq ki, yaşla birlikdə bu xəstəliyə rast gəlmə tezliyi də artır. Ona görə də ümumiyyətlə, heç bir şikayət olmasa belə hər bir şəxs ildə bir dəfə və xüsusən də genetikasında bu xəstəliyi olan insanlar ildə bir dəfə ən azından göz müayinəsinə keçməlidirlər. Ümumiyyətlə, bu xəstəlik nədir? Bu xəstəlik zamanı gözün hansı təbəqəsi zədələnir? Sarı nöqtə xəstəliyində gözün ən daxili torlu qişə, sinir təbəqəsində zədələnmə olur və bu xəstəliyin iki növü vardır, quru tip və yaş tip. Quru tip daha çox 90% hallarda təsadüf olunan tip olub. Demək, bu zaman gözün deməli, sinir təbəqəsində xüsusi birikintilər, maddələr mübadiləsi məhsulları toplanır ki, biz bunlara tibbi dildə druzen deyirik. Bu başlanğıc formadır və nisbətən lənk gedişli bir formasıdır. Lakin digər forma, yaş tip forma isə daha az təsadüf olunur, 10% hallarda rəst gəlinir ki, bu zaman torlu qişə ilə 16-dakı damarlı qişə arasında damarlarda quruluşunda pozğunluq baş verir və qan sızma, ödem. Nəticədə demək, xəstələr mərkəzi görməsi pozulur və baxdıqları predmeti əyri-üyrü görməyə başlayırlar. Demək, hər hansı bir şikayətlə xəstə müraciət edirsə eləsin, biz ilk növbədə xəstənin gözünün ön hissəsi, orta hissəsi və arxa hissəsini tam şəkildə müayinə edirik. Bəzən xəstələr, məsəl üçün, sağ gözdə batma şikayəti ilə gəlir. Biz ona sol gözünü yoxlayanda xəstə deyə bilir ki, mən sol gözdən heç bir şikayətim yoxdur, sadəcə sağ gözü yoxlamağımızı istəyir. Lakin bu belə deyil, biz istənilən şikayətlə gələn xəstələrdə bəbək genəldə çox xüsusi damcılardan istifadə edib bəbəyi genişləndirir və gözün torlu qişasına baxırıq. Və bu zaman bəzən xəstədə görmə 100% olduğu halda belə gözün kökündə bayaq dediyim quru tip, druzenlərə biz rast gəlirik və xəstənin diaqnozu qoyulmuş olur. Və əgər xəstə bu mərhələdə demək bəlli olubsa, bu çox sevindirici bir haldır. Çünki biz bu zaman xəstələrə sadəcə təqibə alaraq və bəzi dərman maddələri və onların həyat rejimlərinə diqqət etməsini söyləyərək bunun xəstəliyin irəliləməsinin qarşısını ala bilirik. Belə ki, biz xəstələrə qidalamasında tövsiyə edirik ki, onlar heyvani qidalardan, qızartma, qırmızı ətdən maksimum uzaq dursunlar. Qidalanmalarında onların meyvə tərəvəz, xüsusilə də narıncı meyvə tərəvəz və omega 3 balıq üstünlüyü təşkil eləsin. Amma olur ki, bəzən xəstələr öz uzun illərdə alışdıqları qida rejimini dəyişmək istəmirlər və yaxud da qida rasionlarında balıq kifayət qədər olmur və yaxud da onların mədə bağırsaq sistemində sorulma problemi ola bilir. Və bu zaman biz xüsusi tabletkalar xəstələrə təyin edirik. Hansı ki, quru tipdə təyin elədiyimiz və bunların tərkibində lütein, zeaxantin, AE vitamini və deməli, sink, selen olur. İkinci əsas faktor siqaretdir. Aparılan araşdırmalarda bilinib ki, siqaret çəkənlərdə çəkməyənlərlə müqayisədə daha çox demək, bu xəstəlik rast gəlinir. Üçüncü, stres faktoru da önəmli rol oynayır. Dördüncü, ən önəmli faktorlardan biri ultrabənövşəyi şüalardır. Ümumiyyətlə, demək, bilinməlidir ki, bəzən biz gün eynəklərini sadəcə aksesuar olaraq və yaxud da hər hansı bir markaya önəm verib alırıq. Lakin bu belə olmamalıdır. Biz eynəklər alarkən ilk növbədə onu optikalardan almalıyıq və deməli, gün eynəklərini xüsusilə ultraviolet blokajı deyilən bir göstəricisi var və bunu da sadəcə optikalarda təyin edirlər. Bunu yoxlamaq lazımdır. Çünki ultraviolet blokajı aşağı olan və yaxud da heç olmayan gün eynəkləri gözü qorumurlar və nəticədə göz aldanır ki, bu qorunur. Və gözə düşən günəş şüalarının, ultrabənövşəli şüalarının zərərli təsiri gözün dediyimiz torlu qişasını zədələyir. Və bununla yanaşı insanda bu nüd qişanı, biluru da zədələmiş olur. Lakin Allah təala bizim amma gözümüzü elə yaradıbdır ki, ümumiyyətlə günəş şüalarının təsir nəticəsində avtomatik olaraq biz gözümüzü yığırıq və bəbək də daralır. Bu zamanda bəbək daraldığına görə gözün torlu qişasına düşən işıq şüasının miqdarı, ultrabənövşəyi şüaların miqdarı da azalır. Və buna görə də mən demək istəyirəm ki, keyfiyyətsiz eynəklərdən istifadə edilməkdənsə heç istifadə edilməməsi daha məsləhətdir. Bir də belə bir məqamı qeyd eləmək istəyirəm ki, bəzən həm mirvari su, yəni katarakta xəstəliyi, həm də bu sarı nöqtə xəstəliyi hər ikisi yaşlıların xəstəliyidir. 55 yaş üstü insanlarda müşahidə olunur və xəstələrə katarakta diaqnozu qoyulduqda bunlar xüsusən də bizim insanlarda səhv formalaşmış bir fikir var ki, onlar mirvari suyunun yetişməsini gözləyirlər. Və beləcə xəstədə də bu xəstəliyi, eyni zamanda sarı nöqtə xəstəliyi varsa, xəstə təqiblərə gəlmir və görməsini, mərkəzi görməsini
işləməsinin pozulmasını məhz katarakta ilə əlaqələndirir. Və çox təəssüf ki, xəstələr çox keç müraciət edirlər həkimə və bu zaman onların mirvari suyu əməliyyat olub, demək gözün içində süni bilur qoyulsa da, optik mühitin şəffaflığı təmin olunsa da, gözün kökündə olan ciddi problemlərdən dolayı görməni biz deməli artıra bilmirik və çox itirilmiş olur görmə. Ümumiyyətlə xəstəliyin müalicəsində nələrdən istifadə olunur? Dediyim, bayaq qeyd etdiyim kimi, quru tipdə əsasən deməli xüsusi tərkibli tabletlərdən istifadə olunur və həyat rejimlərini dəyişdirmələri xəstələrə tövsiyə olunur. Yaş tipdə isə ümumiyyətlə 10 xəstədən biri quru tipdən, demə 10 quru tipdən biri yaş tipə keçmə ehtimalı var. Bunu da biz xüsusi müayinə üsulu vardı ki, OCT, gözün kompüter tomoqrafiyası bizim mərkəzdə var. Onun vasitəsilə biz bunu aşkarlayırıq və burada xüsusi yeni damarlar, qanamalar, ödem falan ola bilər gözün dibində və xüsusi anti-VEGF dediyimiz intravitreal iynələr vasitəsilə bu prosesi diyandıra bilərik və irəliləməsini qarşısını ala bilərik.